Bayaq gətirib mənə. Hana onu bir ver o qabı. Xəbərin var Türkan mənə nə gətirib? Ver o qabı, çörək gətirib mənə. Ver onu. Mən hər kəsi salamlayıram, xoş gördük. Əleykümə salam. Bəli. Səni salamlayıram, tamaşaçılarımızı, musiqiçilərimizi. Xoş gördük, verilişin uğurlu olsun. Mənə nə gətirib? Operatorumuz versin. Çörək. Bəh, bəh, bəh. Bundan gözəl hədiyə olar. Deyir, bərəkətli olsun. Bəli, ruzulu bərəkətli olsun. Ruzulu bərəkətli olsun. İnşallah. Çox sağ ol. Pərviz, təşəkkürümü bildirirəm. Mən özüm hədiyə olduğuma görə daha heç bir şey gəlmir. Sən heç, sən özün. Sən özün çörəksən də. Deyir, sən özün çörəksən, deyirəm özüm hədiyəyə. İllər keçdi, yenə də siz bir aradasınız, buna sevinirlər. Sizi sevənlər, biz də. Çox sağ olsunlar.